İstanbul Havalimanında uçuş öncəsi stres keçirən sərnişinlər üçün terapevtik it xidməti göstərilməyə başlayıb. Belə ki, bəzi sərnişinlərin təyyarə ilə səyahət etməzdən əvvəl qorxuları ola bilər. Bu qorxu da ilk dəfə terapevtik itlər vasitəsilə aradan qaldırılacaq. Qeyd edək ki, terapevt itlər böyük marağa səbəb olub və sərnişinlərin bir çoxu bu xidmətdən razı qaldıqlarını bildirib.